Hər vaxtınız xeyir, Azadlıq Radiosu efirində fərqli xəbərlərdir. Gündəlik xəbər axınından kənarda qalan mövzular, gözdən və kameralardan yayılan hadisələrlə yenidən görüşünüzdəyik. Bu dəfə fərqli xəbərləri mən təqdim edirəm Ülkər Akif qızı bugünkü fərqli xəbərlərdə. Bakının metal zavodlarına qarşı baş verənlərin ancaq bir adı var – reket. Gürcüstan səfiri deyir, 4 il əvvəl Rusiya onun ölkəsini qərb yönümlü siyasətinə görə cəzalandırdı. Olimpiadanın ən böyük məğlubiyyətini məşhur London taksiləri yaşayır. İndi isə fərqli xəbərlər daha ətraflı. Uzun müddətdir ki, evim əlimdən alınır deyə şikayətlərin ardı arası kəsilmir. İndi isə zavodum da əldən getdi deyənlər var. Ötən aydan bir neçə zavoda sözün əsl mənasında hücum olub. Mülki geyimli naməlum şəxslər günün günorta çağı hamının gözü önündə zavoda gəlir və əlinə keçəni yığıb aparır. Kimdir bu şəxslər? Zavodlar niyə hədəf seçilib və ən nəhayət hüquq mühafizə orqanları hara baxır? Hücuma məruz qalanları niyə müdafiə etmir? Hücum edənlər niyə özlərini belə rahat hiss edirlər? Bütün bu suallara Nüşabə Fətullayeva cavab tapmağa çalışıb. Qreydir, bir də iki traylerlə gəliblər, malları yüklüb apardılar, heç zorakılıq yolu ilə, heç bir şey edə bilmədik. Bu, 21-ci əsrdə müstəqil Azərbaycan Respublikasının paytaxtı Bakıda günün günorta çağında baş verir. İdmançı görkəmli şəxslər heç bir rəsmi razılıq olmadan özəl sənaye müəssislərinin ərazisinə daxil olur. Zavoda məxsus əmlakı maşınlara yükləyərək aparırlar. Özü də zavod rəhbərliyinin gözü qarşısında. Bu görüntülərdə isə avqustun 7-sində Rank MMC-dən aparılan xam malın Baku Steel kampaniyaya çatdırıldığı göstərilir. Hətta deyilənə görə hədədən də qalmırlar. Prezidentin adını çəkirlər, Ramiz Mehdiyevin adını çəkirlər, Daxili İşlər Nazirinin adını çəkirlər, hamısının adını çəkirlər. Dövlət bizik. Dövlət bizik. Verir gəlib deyim, yoxdur. Mən ağayım, bir işlətmək, qozcum, var işlətmək. Deyə gəlib zavodu dağıdıb çıxacaq olur. Son bir ayda Bakı və Bakı ətrafında bir neçə belə müəssisə fəaliyyətini dayandırmalı olub. Bağlanan zavodların hamısı dəmir məhsulları emalı ilə məşğul olur. 16 iyul Ahmet Ataxan Dəmir Sənaye Türk-Azərbaycan müəssisəsi. Armatur istehsalçısı. 3 avqust Şəhriyar 99 MMC Dəmir Küncülü istehsalçısı. 7 avqust Rank MMC Dəmir Məftil istehsalçısı. Bunlar Azadlıq Radiosuna müraciət edən müəssislərdir. Ümumilikdə isə 20-yə yaxın dəmir məmulatları emal edən müəssisənin bağlanıldığı bildirilir. Bəs idmançı görkəmli bu şəxslərin iştirakı ilə dəmir məhsulları istehsal edən müəssislərin bir-birinin ardınca fəaliyyətini dayandırmalarına, əmlaklarını heç bir hüquqi əsas göstərmədən müsadirə etmələrinə hüquq mühafizə orqanları nədən dur demir? Üstəlik bu müəssislərin bağlanmasında eyni şəxslərin iştirak etdiyi halda. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilir ki, müəssislərin məcburi qaydada bağlanılması haqda onlarda məlumat yoxdur. Halbuki sahibkarlar deyir ki, baş verənlərlə bağlı dərhal yerli polis qurumlarını və 102 xidmətini məlumatlandırıblar. 102 xidmətinə zəng eləmişəm. Nə vaxt vermişdilər? Bir saatdan əvvəl. Gəldilər, nə dedilər ki? Ərizə yazdıq, verdik, çıxdılar, getdilər. Gündəlik qazancını bu zavoddan çıxaran fəhli və sıravi işçilər isə nə edəcəklərini bilmirlər, evdəkilər çörək gözləyir deyə. Qardaş deməliyəm, dinlənməliyəm, oğlu da eləməliyəm, kimsə qurulmalıyam. Cəmatı iş yeri açmaqdan, iş yeri qurulmaqdan, cəmatı iş verməkdən cavab cəmatın çörəyini kəsirlər, iş vermirlər. Hərəmizin iki uşağı, ailəmiz. Mən uşağı, ailəmi gedib, anasını evinə qoymuşam, gəlib zavodda yatıram. 5 manat çölə pul aparaq, uşağımızı dolandırır. Cəmayın 19-u, həmən bu yoldaşlar, idmançılar, o çöldə gördüyünüz, bir 25 nəfər, zavoda hücum çəkdilər, sexi dayandırdılar. Cəmatı zorlama, hamama salıb, çimizdirib yola saldılar. Çıxın sexdən çölə. Prezident İlham Əliyev Azərbaycanda 1 milyondan çox yeni iş yeri açıldığını bildirir. O, Nazirlər Kabinetin 2012-ci ilin 6 aylıq yekunlarına dair iclasında sahibkarlara dövlət qayğısı və köməyindən danışıb. Bəliyəm ki, özəl sektoruna olan diqqət yüksək səviyyədədir. Hər il sahibkarlarla və yerli icra orqanlarının nümayəndələri ilə geniş müşavirə keçirilir. Hər il sahibkarlara həm siyasi, həm iqtisadi dəstək verilir və sahibkarlığa Kömək Milli Fondunun xətti ilə 100 milyonlarla ölçülən kreditlər verilir, bu kreditlər işləyir. Yəni, bu bizim özəl sektora olan konkret münasibətimizdir. Yer məndə arendadadır. 20 gün ərzində elə 10 min manatda yaxın arendaya borcum yığılıb. Bir də ki, iş fəaliyyəti dayanıb.
bir sahibkar kimi mənim xeyli küllü miqdarda, dəqiq onu hesablamamışam mən, küllü miqdarda ziyandayım. Heçəbdə günləri 70 tona yaxın mal buradan gedir. O nə qədər eləyir? Ona elə 28 min dolar. 28 min dollarıma yaxın pul edir. Baku Steel Company'dan isə deyilənləri təksib edirlər. Onların əməkdaşlarının şirkətlərə getməsini şayə adlandırırlar. Baku Steel Company'nin Rasim Məmmədov adlı şəxsə məxsus olduğu bildirilir. Rasim Məmmədovun adı Zülfüqarlı qardaşlarının zavodlarının əllərindən alınmasında da hallanır. Avqustun 8-də Rusiya-Gürcüstan müharibəsinin 4 ili tamam oldu. Müharibə 5 gün davam etsə də qoyduğu iz daha dərindir deyən Gürcüstan tərəfi hər il olduğu kimi bu ildə matəm elan edib. Gürcüstanın Azərbaycandakı səfiri də yerli jurnalistləri ətrafına toplayaraq yaxın keçmişə qayıdıb Rusiyanın işğalından, müharibənin fəsadlarından danışıb. Daha ətraflı növbəti reportajımızda. Azərbaycanla strateji tərəfdaş olan Gürcüstanın da bir məqsədi var – ərazi bütövlüyünü bərpa etmək. Gürcüstanın Azərbaycanda fövqəladə və səlahiyyətli səfiri Timuraz Şarşinidze belə deyir. Səfir avqustun 8-də Gürcüstanla Rusiya arasında baş vermiş müharibənin 4 illiyinə həsr olunmuş mətbuat konfransı keçirib. Konfransda bildirib ki, rəsmi Tbilisi bugün də Abxaziya və Cənubi Osetiyanın müstəqilliyinin tanınmaması üçün bütün diplomatik vasitələrdən istifadə edir. Timuraz Şarşinidze deyir ki, Rusiyanın silahlı qüvvələri hələ də Gürcüstanın işğal olunmuş ərazilərində qalmaqdadır. Səfirin dediyinə görə bu ərazilərdə Rusiyanın 10 mindən çox əskəri ilə yanaşı, həm də 2 hərbi bazası var. Hazırda həmin ərazilərdə vəziyyət necədir, insanlar orada necə yaşayırlar? Birbaşa deyə bilərəm ki, insanlar orada pis yaşayırlar, maddi təminat yox səviyyəsindədir. İqtisadi inkişaf çox aşağı səviyyədir. Bu ərazilərdə kriminal şərait hökm sürür, xüsusən də narko ticaret. Çünki faktiki olaraq bu ərazilərə nəzarət yoxdur. Səfirin dediyinə görə müharibəyə səbəb Rusiyanın təcavüzkar siyasəti, Gürcüstanın müstəqil şəkildə Avropa və Avroatlantik məkana can atması olub. Teymuraz Şarşinici bildirir ki, bütün maniyələrə baxmayaraq Gürcüstan bugün də daxili siyasətini dəyişməyib. Səfir Azərbaycana həm müharibə dönəmində, həm də indi göstərdiyi dəstəyə görə də təşəkkür edib. Rusiya-Gürcüstan müharibəsi 2008-ci ilin avqustunda Cənubi Osetiya ərazisində başlayıb. 5 gün davam edən müharibədə Avropa Birliyinin hesabatına görə ümumilikdə 850-yə yaxın adam həlak olub, 100 min insan məcburi köçkünə çevrilib. Beynəlxalq çağırışlara baxmayaraq, Rusiya hələ də öz qoşunlarını Gürcüstan ərazilərində, Abxaziya və Cənubi Osetiyada saxlayır və bu regionları müstəqil dövlət kimi tanıyır. Qərb ölkələri və beynəlxalq təşkilatlar isə Gürcüstanın ərazi bütövlüyünü dəstəkləyir. İndi isə qaydaq uzaq keçmişə, 1945-ci ilin avqustuna. 67 il öncə bu vaxtlar ABŞ Yaponiyanın Hiroşima və Nagasaki şəhərlərinə atom bombası atdı. Nəticədə 140 mindən çox insan öldü, 140 mindən çoxu yaralandı. İtkilər bununla da bitmədi. Radiasiya şualanması sonralar daha 100 minlərin həyatına son qoydu. Hər iki şəhər demək olar ki, məhv oldu. Bugün də Hiroşima və Nagasaki atılan atom bombalarından da daha dağıdıcı gücə malik nüvə silahları mövcuddur. Bir neçə ölkə, Rusiya, ABŞ, Çin, Pakistan, İngiltərə, Şimali Koreya və s. ölkələr atom bombalarına malik olduqlarını iddia edirlər. Bəs belə bir reallıq Bakı sakinlərini narahat edirmi? Heç bu barədə düşünürlərmi və ümumiyyətlə Hiroşima və Nagasaki hadisələrindən nə bilirlər? Cavabları birlikdə işləyək. Nagasaki bir də Hiroşima hadisələri haqqında nə bilirsiniz? Heç nə bilmirəm. Bu adları ümumiyyətlə eşitməmisiniz? Yox, yox. Nə adlardır canım? Mən heç nə qonağam, bacı. Qonaq gəlmişəm, mən heç nə bilmişəm. 56-cı ildə bir dənə atom atıblar ora. Məhz salam, ondan başqa heç nə eşitməmişəm. Nə deyim mən? Yəni, bu adlar sizə nə deyir? Heç nə. Orada bomba partladıblar o vaxt. Atom bombası insanlara böyük fəlakət gətirilibdi. Heç bir şey deyə bilmərəm valla. Adlar sizə heç nə demir? Adlar deyir, çox faciəli, fəlakətli bir ölkədir. Hər zaman orada tez-tez fəlakət olur, faciə olur. Yəni... Hansı ölkədir o? Valla, səhv deyərəm. Səhv deməsə, Yaponiyada olan fəlakətdir də. Elə deyilmi?
Su basqınıdır, ili zəlzələ idi, nə idisə belə. Nə biləm, böyük fəlakət oldu yəqin ki. Məlumatım yox. Да, Хиросима, Нагасаки очень много, даже последствия до сих пор. Очень плохая вещь. Не дай бог никому. Allah göstərməsin. Nə haqqında? Nagasaki və Хиросима atələri. Heç də bilmirəm. Mən nəyə gedim Yaponiyada niyə danışmalıyam? Mənim öz ölkəmdən danışaq da. Ki o ilə orada fərq nə qədərdir? Yerlə göy qədər fərq var. Mən bilmirəm. Heç eşitməmişsin? Yox, heç belə söyləməmişəm. Məsəl üçün gəzirəm də, bu qədər gəzirəm, amma eşitməmişəm. Atom nüvəs partladıblar da o vaxtda. Amerikanlar. Nə deyə bilərəm ki, nə qədər millət qırılıb insanlar. Heç nə bilmirəm mən. Heç eşitməmişsiniz bu barədə? Yox. Atom bombası Amerika attı, məhv elədi də oralar. İnsanları, təbiəti. Müharibədən, böyük vətən müharibəsindən sonra atom bombasının sınağını orada keçirdi. Mən nə biləm ki, atırlar bombanı Amerikanlar, o oradakı dəlixanadadır. Şey, samolyotun bombası, şey, lökçü. Heç nə indiyəcə nəzir vəziyyət çəkirlər, nə deyim mən? Да, когда-то это был взрыв. Очень давно, по-моему, вот вчера или сегодня японцы отмечают как траурный день. Честно говоря, не скажу, сколько лет именно. Но это был взрыв, Америка сбросила бомбу на Японию. Hazırda məsələn o təhlükə yenə də vardı. Çünki bəzi güclü nəhəng ölkələrdə atom bombası hələ də durmaqdadır. Və bunun bir daha belə hadisələrin təkrarlanmaması üçün nə deyərdiniz? Nə etmək lazımdır? Nə etmək lazımdır? O şeyə qarşı çıxmaq lazımdır. O haqda qarşı birləşmək lazımdır. Bütün dünya xalqları birləşməlidir. Etiraz eləməlidirlər. Bu atom stansiyalarıdır, digər stansiyalar, belə təhlükəli stansiyaları qoymamaq lazımdır ki, inkişaf eləsin, yaransın. Bütün beynəlxalq aləm ayağa qalxmalıdır və ona qadağa qoyulmalıdır. Atoma məhv olsun demək lazımdır. Bomba kimi, sənayədə yox. Bunun qarşısınca bir sülh yolundan yaşamaq lazımdır. Başqa heç nə edirsə. Sülh olmasa heç nə olmayacaq. Bütün hamısı gəlib bütün millətlə bir-birinin başa düşür. Onlarca iri dövlətlər eləyir. Biz heç kimik. Beşliklər deyirlər, üçlüklər deyirlər, onlar eləyir. Heç nə, elə həmişə var olacaqdır. К сожалению, мы простые люди ничего сделать не можем. И политика, она есть политика, это всегда было. Тем более, что сейчас наоборот развивают межнациональные войны между людьми. Поэтому очень тяжело сейчас что-то сделать. Будем просто надеяться, уповать на Бога, на Аллаха, чтобы помог, наверное, я не знаю. London taksilərinin etiraz edən sürücüləri. Yox, söhbət Bakıdan getmir, elə Londonun özündən gedir. Olimpiada ölkəyə, dövlətin büdcəsinə xeyli qazanc gətirsə də, taksi sürücülərini ac yalavac qoyub. Etiraz edən sürücülər deyirlər ki, şəhərdə taksiyə minəcək sakin qalmayıb. Rastlarına çıxan tək tük müştərini isə ünvana çatdırmaq üçün dolanbac yollardan keçməli olurlar. Çünki əksər yollar Olimpiada zolaqları adı altında onlar üçün bağlıdır. Məsələnin təfərrüatını sürücülərin öz dilindən eşitək. Bugünkü buraxılışımızın sonuncu reportajına baxaq. Olimpiada ərəfəsi London sakinlərinə müraciət olunmuşdu ki, imkan daxilində məzuniyyətlərini Olimpiada günləri götürsünlər və ya ofisə gəlmədən evdən işləsinlər. Nəticədə məşhur London taksiləri öz daimi müştərilərindən məhrum oldular. İndi London küçələrində gəzən xarici turistlər isə Londonların adət etdiyi əcnəblər deyil, idman turistləridir. Onların isə avtobus və metrodan pulsuz istifadə kartları var. London yollarında xüsusi olimpiya zolaqları salınıb ki, oradan ancaq olimpiyadaya xidmət edən maşınlar istifadə edə bilər. 27 ilin taksi sürücüsü Duk və onun həmkarları bu qərarın əleyhinə çıxaraq etiraz nümayişləri keçiriblər. Lakin təşkilatçılar onların fikrini nəzərə almayıb. Dəhşətdir valla. Hər gün 25-dən 30%-a qədər gəlirimizi itirdik. Nədir? Bunlar müraciət ediblər ki, Londona gəlməyin. Əvvəl elan elədilər ki, olimpiyada qonaqlarını daşımaq üçün bizim taksilərdən istifadə edəcəklər. Sonradan isə BMW maşınlarını seçdilər. Narazılıq edən taksi sürücülər deyirlər ki, normal işləmək mümkün deyil. Adamlar sadəcə olaraq taksiyə minməkdən imtina ediblər. 27 illik təcrübəmdə mən hələ belə şey görməmişdim. Harasa getmək mümkün deyil. Hər yerdə yollar kəsilib. Hər dəfə normalda olduğundan 3 dəfə çox vaxt sərf edirsən. Çünki birbaşa harasa getmək olmur. Dolayısıyla yollar seçməlisən.
Bax bu Olimpiya zolağıdır. Oradan sürmək üçün 135 funt sterling ödəməlisən. Qaydanı pozub ora girsən, qanını qaralda bilərlər. John Billings ümumilikdə həmkarlarının fikirləri razıdır, amma o hesab edir ki, problem Olimpiya zolaqlarında deyil, şəhərin boş olmasındadır. Əvvəl mən də elə bilirdim ki, bu yollar bizə çətinlik törədəcək, amma belə olmadı. Şəhərdə o qədər az maşın var ki, bu zolaqlar ümumiyyətlə əhəmiyyətini itirir. London Olimpiadasının təşkilindən razı qalanlar çoxdur. Təkcə London taksi sürücüləridir ki, yarışların bitəcəyi günü səbirsizliklə gözləyirlər. Daha bir fərqli xəbərlərin sonuna gəldik. Bizi sabah da eyni məkanda izləyə biləcəksiniz, amma bu vaxta dək olaylardan, xəbərlərdən kənar qalmayın. Azadlıq Radiosu.az saytına gəlin və daim yenilənən audio, foto və video reportajlarımızı izləyin. Facebook, Twitter və YouTube portallarındakı səhifələrimiz də ixtiyarınızdadır. Buradakı müzakirələrə də qoşula bilərsiniz. Şikayətlərinizi qaynar xəttə göndərin. Simsiz Teleqraf rubrikası da sizlər üçündür. Maraqlı foto və ya video çəkmisinizsə, bizə göndərin ki, bu rubrikada yerləşdirək. Sağ olun, azadlıqda qalın.